DeLonghi köpüklü latteni artıq evinizə gətirir. Peşəkar qəhvə bişirən ilə evdə özünüzü əsl barista kimi hiss edəcəksiniz. Rəqəmsal ekran vasitəsilə etdiyiniz bütün dəyişiklikləri rahat görə biləcəksiniz. Hətta telefondan idarə etmək üçün Coffee Link mobil tətbiqini yükləyin. Latte, cappuccino, espresso, macchiato qəhvə bişirən ürəyiniz istəyən qəhvə növünü sadəcə bir düyməyə basmağınızla özü hazırlayacaq. Köpük hazırlamaq üçün latte krema texnologiyası mövcuddur. Cappuccinatora süd əlavə edib qurğuya qoşursunuz və hazırlanan köpük birbaşa qəhvə fincanına əlavə edilir. Daha sərt qəhvə sevərlər üçün doppio funksiyası da var. Doppio düyməsinə basaraq double espressodan zövq ala bilərsiniz. Kompakt və modern dizayn ilə qəhvə bişirən interyerinizə uyğunlaşacaq və sizə ləziz anlar yaşadacaq.